Əslində mən Tarqovuda işləyirəm, yəni hazırda da işdən evə gedirəm. İndiyə qədər ümumiyyətlə demək olar ki, hər gün Tarqovuda oluram işimlə bağlı olaraq. Hələ ki elə bir narahatçılıq yaşamamışam, elə bir qayda pozuntusu falan olduğunu görməmişəm yəni. Burada hər addımla bir polis görmək olar, yəni turistlərin çox olmasına əlaqəli olaraq düşünürəm ki, hər tərəfdə var. Yəni turistlərin özündən də eşitdiyim qədərlə bu ölkəyə elə gəlmə səbəblərinin 90%-ı asayişin qorunmasıdır, hər addım başı polisin olması, super özlərin dediyi kimi təhlükəsiz bir dənə ölkə olduğu üçün gəlirlər əsaslar. Biz burada yaxınlıqda yaşayırıq. Demək olar ki, hər gün burada keçirik, ailə ilə, evlə burada gəzməyə çıxırıq. Hər şey gözəldir, əladır, sabitlikdir, sakitçilikdir. Polislər də hamısı öz xidməti borcunda yerinə yetirir. Mütəmadi olaraq polislə rastlaşırıq. Yəni ki, bu ərazidə indiyənə kimi bir belə bir münaqişə, belə bir problemlə rastlaşmamışıq. Turistlər özləri üçün çıxır, gəlir ölkəmizə, öz səyahətlərini eləyir, gəzirlər. Yəni buzda hansısa bir neqativ hərəkətlərdir, şey görürsünüzmü? Yox, yox, elə şeylər olmur. Əladır, hər şey əladır. Yəni tarifətinizə yaraşmıyor? Yox, elə şeylər yoxdur, elə şeylər, rast gəlməmişik biz. Yəni burada problemsiz hamı hərəkət? Bəli, çox sıva bodunu, çox sıvaydı, belə hər şey yaxşıdır. Polislərin necə ətrafda fəaliyyəti, yəni asayişin təmin edilməsi sizi qane eləyir? Qane eləyir, bəli, yaxşıdır, çox yaxşıdır.